Bismillahirrahmanirrahim ve bihi nestaîn ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve ala âli beytihi t-tayyibin t-tahirin el-ma'sumin siyyema bekiyyetillahil a'zam ruhi ve ervahul alemin li turabi mekdemihil fida. Selamun aleykum ve rahmetullah. Her birinizi salamlayıram, aziz müsəlmanlar, aziz bacı ve kardeşler. Bizim dersimiz Allah şunaslığı barəsində İkinci dərsə yetişdik ki, biz keçən dərsdə Allaha olan mərifətdən məqsəd nədir, bunun barəsində danışdıq. Ki, bizim çoxlu hədislərimiz var, o cümlədən Həzrəti Əli əleyhissalam Nəhcül Bəlağanın birinci xütbəsində bir kəlamı var, buyurur ki, Əvvəlud dini mərifətu, dinin başlanğıcı Allaha olan mərifətdir. Başqa bir tərəfdən də Peyğəmbərin hədisinə işarə etmişdik ki, Peyğəmbər buyururdu, mən o cürə ki, lazım idi Allahı tanıya bilmədim. Bu ki, necə deyərlər, kəlamın necə cəm etmək olar, nəticə aldıq ki, Allahı tanımaq mümkündür, nəinki mümkündür, gərək tanıyaq, hər bir insandan tələb olunur ki, öz xaliqini tanısın. Amma əziz Peyğəmbərimizin kəlamından məqsəd budur ki, Allahın həqiqətin, mahiyyətin o cürə ki, lazımdır, hətta Peyğəmbər də tanıya bilməyib. Bunun da səbəbinə işarə olundu ki, Peyğəmbərimiz nə qədər əzəmətli, kamil insan olsa da belə, Allaha nisbətdə məhdud bir varlıqdır, məhdud olan bir varlıq heç vaxt qeyri-məhdudu tanıya bilməz. Bəs Allaha tanımaq mümkündür. Allaha tanımağın nəinki mümkündür? Bəlkə demək olar ki, Allahın vücudu bütün insanlar üçün bədihidir. Mən əvvəl bədihi olan kəlməni izah edim. Bədihi, əgər istəyək izah edək, xülasə. Bədihi o şeylərə deyilir ki, onun isbatı üçün dəlilə ehtiyac yoxdur. Yəni, hal-hazırda əgər mən görürəmsə gün çıxıb, gün, necə deyərlər, aləmi işıqlandırır, günəşin aləmi işıqlandırması bütün insanlar üçün aşkardır. Və bunu sübut etmək üçün heç bir dəlilə ehtiyac yoxdur. Ateş yandırıcıdır, su insanın, necə deyərlər, susuzluğunu aradan qaldırır və bu kimi şeylər ki, bunları ispat etmək üçün heç bir argumentə ehtiyac yoxdur. Bunlara ərəb dilində bədihi olan şeylər deyirlər. Bizim alimlərimiz o cümlədən Quran ayəsinə, Quran məntiqinə əsasən Allahın vücudu bütün insanlar üçün bədihidir. Onu ispat etmək üçün heç bir dəlilə ehtiyac yoxdur. Nümunə olaraq mən bir Quran ayəsinə işarə edim. Ənkəbut surəsinin 61-ci ayəsində. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Və lə in səəltəhum mən xələqəs səmavati vəl ərdi. Və səxxərə şəmsə vəl qəmər ləyəqulənəlləh fəənnə yufəkun. Allah mütəal buyurur ki, əgər onlardan sual etsən, yəni bu təbii ki, Peyğəmbərimiz o zamanda müşriklərin içində yaşayırdı, bunlar Allaha şərik qərar verdilər, bütpərəst deyirdilər. Amma əgər onların özündən soruşsan, ya Peyğəmbər göyləri və yeri kim yaradıb, günəşi və ayı kim müsəxxər edib, onlar hamısının cavabı budur ki, Allah. Yəni, onlar baxmayaraq ki, Rəbbidə, yəni rububiyyət məsələsində Allaha şərik qərar verdilər. Deyirdilər, məsələn, yağışı filan büt yağdırır, buludları filan, ruzini verən filandır. Belə şeylərdə Allaha şərik qoşurdular. Amma Allahın yaradan bir varlıq olmağında onların da şəkkü şübhəsi yox idi. Bunun kimi ayələr çoxdur. Ki, bu ayə və bunun kimi ayələrə əsasən Allahın vücudu, bütün insanlar üçün bədihidir və hər bir insan fitrətən Allahın var olmasını dərk edir və bunu isbatında heç bir dəlilə, argumentə ehtiyac yoxdur. Və sual oluna bilər ki, əgər belədirsə, Allahın bədihi olmasın və Allahın isbatının dəlilə ehtiyac olmasının səbəbi nədir? Nəyə görə hər bir insan bunu, necə deyərlər, öz vücudunda ehsas edir və bunu bədihi olaraq qəbul edir? İki şey səbəb ola bilər. Bizim alimlərimiz buyururlar ki, əvvələn bunun səbəbi insanın fitrətidir. Allah, fitri şeylər o şeylərə deyilir ki, insan yaradılanda Allah tərəfindən onun xəmir mayəsində, onun vücudunun bir hissəsi olaraq onun vücudunda Allah tərəfindən xəlq olunmuşdur. Fitri şeylər belədir. Allaha olan mərifət də fitridir.
fitri olduğundan elə bu səbəbdən də Allahın mərifəti üçün bizim heç bir dəlilə, heç bir argumentə ehtiyacımız yoxdur. Əlbəttə, biz keçən dərsdə də işarə etdik. Allahın sübutu üçün hədis var ki, Ət-turuqu iləllah bi-ədəd ənfasil xəlaiq, Allahı tanımaq üçün yollar məxluqatın sayı qədərindədir. Bəli, bunlar vardır, amma biz demək istəyirik ki, bu dəlillərə əslən ehtiyac yoxdur. Əgər filosoflar, əgər kəlam alimləri, mütəkəllimlər, əgər təbiətşünas olan alimlər bəzi dəlillər gətirir Allahın isbatı üçün, o qəflətdə olan insanlar üçündür. Və yaxud o insanlar ki, Allahı qəbul edirlər təqlid üzündən, bunlar bu dəlilləri gətirirlər ki, təqliddən çıxsın. Biz keçən dərslərdə işarə etmişdik ki, Üsuliddin məsələsində, xüsusilə də Allah şünaslıqda təqlid qəbul olunmazdır. İnsan öz fitrətinə müraciət etməklə dərk edir ki, Allah vardır. Amma bəziləri, bəzi insanlar bu fitrətdən uzaq düşüblər. Bunları ayıltmaq üçün, bunları qəflət yuxusundan ayıltmaq üçün bir sıra dəlillərə ehtiyacımız var. Biz də inşallah o dəlilləri işarə edəcəyik. Lakin Quran məntiqinə əsasən Allahın varlığı qəflətdə olmayan insanlar üçün, vicdanı pak olan insanlar üçün açıq və aydındır, bədihidir. Heç bir dəlilə ehtiyac yoxdur. Bəs bir səbəb budur ki, nə üçün Allahın vücudu bütün insanlar üçün bədihidir? Çünki Allahı olan mərifət fitri olan bir şeydir. Fitri olan şeyləri ispat etmək üçün heç bir dəlilə, argumentə ehtiyac duyulmur. Amma ikinci məsələ, nə üçün Allahın varlığı bütün insanlar üçün açıq, aydın şəkildə məlumdur və bədihidir? Buyururlar ki, ikinci səbəbi bu ola bilər ki, bütün peyğəmbərlər, Adəm peyğəmbərdən tutmuş, Xatəmül Ənbiya, Həzrəti Muhammed sallallahu aleyhi və səlləmə qədər hər bir zamanda peyğəmbərlər olub və bu peyğəmbərlər Allahın varlığına dəvət ediblər. İlk insan ki, yaradılıb, Allah şunas olub, peyğəmbər olub. Əlbəttə, hal-hazır ki, dünyamızda müxtəlif nəzəriyyələr var. Darwin nəzəriyyəsi, digər nəzəriyyələr, bu nəzəriyyələrin heç birinin əsası yoxdur. Bizim etiqadımıza əsasən, insan insan olaraq xəliq olunub, Quran məntiqinə əsasən. İlk insanı ki, yaradılıb, Adəm peyğəmbərdir. Bu Adəm peyğəmbər də Allah şünasdır. Təbii ki, bundan əmələ gələn insanlar hamısı peyğəmbərin təlimi əsasında, Adəm peyğəmbərin təlimi əsasında bunlara öyrədilib ki, bizi yaradan vardır, bizim xaliqimiz vardır, bu xaliqimiz alimdir, adildir, həkimdir, həyyidir, qadirdir. Bu peyğəmbərlik silsiləsi Adəm peyğəmbərdən tutmuş Xatəmül Ənbiya Həzrət Muhammed sallallahu aleyhi və səlləmə qədər davam etmişdir. Bunların ilk şuarı, hətta böyük alimlərin bir nəzəriyyələri vardır ki, buyururlar ki, hətta peyğəmbərlər Allahın isbatı üçün dəlil gətirməmişlər. Bəlkə bu Allahın vahid olmağı, yəni tohidi isbat etmək üçün dəlillər gətiriblər. Əllami Təbatəbai, rəhmətullahi təala əleyh, böyük Quran müfəssiri buyurur ki, Allah mütəal Quranın heç bir ayəsində öz vücudunu isbat etmək üçün heç bir dəlil gətirməmişdir. Dəlillər vardır, amma bu dəlillər hamısı Allahın təkliyini ispat etmək üçündür. Deyir ki, çünki Quran baxımından Allahın vücudu o qədər bədihidir, əsələn, argumentə, heç bir dəlilə, heç bir ispata ehtiyacı yoxdur. Ehtiyacı olmadığı üçün Allah mütəal Quran ayəsində öz vücudunu ispat etmək üçün dəlil gətirməmişdir. Qulillahu və ayələr vardır bu məzmunda ki, Allah mütəal ki, deyin ki, Allah vahiddir, qul huvəllahu əhəd. Allahın təkliyi haqqında ayələr vardır. Amma Allah öz varlığını ispat etmək üçün bir ayə nazil eləsin, belə bir ayəmiz yoxdur. Əlbəttə, bu Əllamə Təbatəbainin öz şəxsi nəzəridir. Bunun kənarında bəzi alimlər vardır, hətta müasir alimlərdən vardır ki, bəzilə yox. Quranda belə ayələrimiz vardır ki, Allah mütəal öz vücudun ispat etmək üçün ayələr nazil edib. Amma Əhli Təsənnünün böyük təfsir alimlərindən biri, əgər hətta buna imam adı da verirlər, o qədər savadlı olduğuna görə, elmli olduğuna görə Fəxri Razi 10 cild Qurana təfsir yazıb, o da böyük bir alimdir.
onun etiqadına görə Quranda nəinki yoxdur, bəlkə onlarla, bəlkə də yüzlərlə ayələr var ki, Allah mütəala o ayələrdə öz vücudunu isbat edir. Əlbəttə, Əllamə Tabatabai öz təfsirində bunların hamısını cavablandırır. Və doğru olan nəzərdə demək olar ki, elə bu nəzərdir. Elə bu baxımdan müasir alimlərdən biri olan Misbah Yəzdi hər ikisi nəzəriyyəni cəm edir. Buyurur ki, Əllamə Təbatəbai ki, buyurur Allah mütəala Quranda heç bir ayə nazil etməyib öz vücudunu isbat etmək üçün, bəli, bu düzgündür. Yəni, birbaşa, müstəqim olaraq, bila vasitə Allah təala ayə nazil eləsin, öz varlığını isbat eləmək üçün belə bir ayəmiz yoxdur. Amma Fəxri Razinin də dediyi demək olar ki, düzdür. Nə mənada? Bu mənada ki, Allah təala birbaşa öz vücudunu isbat eləmək üçün ayə nazil etməyib, amma bila vasitə. Yəni, birbaşa tohidi isbat edir, amma tohidi isbatının kənarında Allahın öz varlığı da isbat olunur. Məsələn, nümunə olaraq, Allah mütəala buyurur ki, Ləvqana fihim alihətun illəllahu ləfəsədəta. Əgər bu yerlə göy arasında Allahın vücudundan başqa, başqa bir Allah da olsa, yerdə göydə nəzm intizam olmaz. Aradan gedər bu, günəş aradan gedər, onun ay aradan gedər. Ümumiyyətlə, bu dünyada olan bir nəzm o intizam ki, biz görürük, vahid olan nizam aradan gedər. Əgər Allah bir dənədən artıq olarsa. Bu ayədə gördüyünüz kimi Allah mütəala birbaşa tohidi isbat edir. Deyir ki, yəni Allahın kənarında ikinci bir Allah yoxdur. Amma zimnən Allahın öz varlığı da isbat olunur da. Yəni, əgər bu aləmdə nəzm varsa, bu aləmin nazimi, münəzzimi, bu nəzmi yaradan bir varlıq da vardır. Bu nəzmi yaradan bir xaliq da vardır. Bəs Allah mütəala birbaşa, Əllamə Təbatabani buyurduğu kimi, birbaşa öz varlığın isbat etmək üçün dəlil gətirmir. Allah öz vəhdaniyyətin, tövhidin isbat etmək üçün ayə nazil edir, lakin zimnində Allahın öz varlığı da isbat olunur. Mənim nəzərimdə, fikrimdə Ağay Misbah Yəzdi hər iki, həm Əllamə Təbatəbainin, həm də Fəxri Razinin ikisinin də kəlamını cəm edib gözəl və doğru nəticə alır. Bəs buna əsasən Allahın vücudu Quran məntiqinə əsasən və müşahidə olunan təcrübə əsasında da bu nəticəyə gəlmək olar ki, bədihidir. Allahın varlığı bədihidir. Heç bir dəlilə, arqumentə ehtiyac yoxdur. Ehtiyac yoxdur, amma Allahı isbat etmək üçün dəlillər də yoxdur. Dəlil var, amma biz bu dəlillər fərzən olmasaydı da belə, biz fitri olaraq Allahın varlığını dərk edirik. Bu barədə inşallah gələn dərslərimizə işarə edəcək. Nümunə olaraq İmam Sadiq əleyhissalamın yanına bir nəfər gəlir, deyir ki, gəlmə Rəsulullah. Əlbəttə, onlar ola bilsin, dəhri idilər. Dəhri o insanlara deyirlər ki, Quranda da işarə olunub ki, vəma bizi yaratmayıb, məgərin ki, bu dəhri, zəmanə. Dəhri o insanlara deyir ki, yəni, mücərrəd aləmin inkar edirlər, Allahı inkar edirlər. Deyir ki, zəmanə bizi yaradıb, zəmanə də bizi öldürəcək. Vəma yuhlikuna illət dəhr. Bizi həlak edən də dəhrdir, bizi yaradan da bu zəmanədir, təbiətdir. Bu, onların fikridir. Belə bir şəxs gəldi, imamın imamlığını da qəbul etmirdi, peyğəmbərin peyğəmbərliyini də qəbul etmirdi. Soruşdu ki, mənə Allah tanıt. Hansı yolla biz Allah tanıya bilərik? İmam Sadiq əleyhissalam buyurdu ki, sən heç cəmiyə minmisən? Dedi ki, bəli, əlbəttə ki, minmişəm. İmam da tanıyırdı ki, bu cəmiyə minən müsafir edən insanlardandır. Dedi, olub ki, dəniz təlatümə gəlsin, gəmi həlaş olmağa yaxın olsun, az qalsın ki, məsələn, gəmi batsın, sizin hamınız qərq olasınız. O şəxs dedi, bəli, belə bir hadisə başımıza gəlib. O az qalıb ki, məsələn, gəmi qərq olsun, biz özümüz qərq olaq. İmam Sadiq əleyhissalam elə həmin zamanda bir məsələyə işarə etdi. Dedi, olub ki, həmin zamanda bu qorxulu vəziyyətdə ümidin ki, hər yerdən kəsilib, bir varlığa sən ümid bəsləyəsən. Ki, elə bir varlığı vardır ki, gəlib mənə nicat verəcək. Belə bir ümid səndə oyanıb həmin halətdə yoxsa yox? Həmin şəxs deyir, bəli. İmam Sadiq əleyhissalam bu ki, həmin o ümid yeri Allahdır. Sən onun adını nə qoyursansa qoy. O mühümmü deyil. Biz Allah deyirik, ingilis dilində başqa bir adı var, rus dilində başqa bir adı var, ərəb dilində Allahdır, fars dilində xudadır, bizim dildə tanrıdır, adı mühümmüdür. Ümid bəslədiyin varlıq, o tam vücuduğundan dərk edirsən ki, mənə nicat verə bilən bir varlıq vardır, o varlıq Allah mütəaldır. Bəs Allahın vücudu bədihidir
Lakin bunun kənarında bizim dəlillərimiz də vardır ki, Allahın varlığını isbat edir. İnşallah bu dəlilləri gələn dərsimizdə siz əzizlərin nəzərinə çatdırarıq. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuh.